Şirin candan keçildi, oğulların şehitlikdə seçildi. Dur ayağa Azərbaycan. Sən Mustafa Atatürk'ün vətəni, haq söyləyər Heydərimin vətəni. Qəhrəmanlar, mübarizlər vətəni, dur ayağa yaraların verir qan. Bir millətdə iki can, Türkiyə, Azərbaycan. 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 Qardaş Türkiyənin başına gələn bu faciə, bu müsibət bizim azərbaycanlılarımızın başına gələn bir faciə müsibətdir. Biz bunu öz dərdimiz, öz müsibətimiz kimi qəbul edirik. Biz qardaşıq, biz can biriyiz, qan biriyiz. Bizim Azərbaycanımızın çox ağırlı, acılı günlərində qardaş Türkiyə həmişə köməyini bizə göstərmişdi. Ən dar günümüzdə yanımızda olmuşdu. Biz də bugün o ağrını, o acını, öz ağrımız acımız kimi hiss eləyib, bugün Türkiyənin yanındayıq. Qardaş Türkiyənin bu faciəsi hamımızı məyus etmişdi. Amma Türk xalqı bu çətinliyin də öhdəsindən gələcəkdi, dirçələcəkdi. O bir öləriz, yüz diriləriz misalı kimi. Qardaş Türkiyə bu işdə, bu mücadilədə Allahdan kömək diləyirik. O orada vəfat eləyənlərə Allah rəhmət eləsin. O yaralılara Allah şəfa versin. Tanrı Türkiyə yar olsun. Karşılaştım, bir kurtla karşılaştım.
başa yar olsun. Yar oldu yollar bana, söyledi diller bana, turan eller var olsun, düşmanlar kahrolsun, Tanrı Türk'e yar olsun. Kardeş dövlətimiz 16-cı dövlətində bir neçə gün bundan öncə baş vermiş zəlzələ bağlı olaraq Azərbaycanın bütün bölgələrində həyata keçirən aksiyalarla bağlı Kəlbəcər rayonunda bu aksiyalara qoşulmuşdur. Bu aksiyalarda insanlarımız könüllü olaraq deməli güclər nəyə satırsa, yorğan dəstəyi, döşək dəstəyi, yastıq, ərzaq, elektrik qızdırıcıları nə gücləri satırsa gəlib kömək edirlər və bu işdə də bütün rayon sakinləri bu aksiyada iştirak edirlər. Qeyd eləmək istəyirəm ki, yəni bu ağır bir faciə bütün Azərbaycan xalqının ərazilərində olan insanları sarsıtdığı kimi Tərtər xalqında, Tərtər cəmiyyətində çox sarsıntı içindədir. Və oradan o daşlar altında, zəlzələ nəticəsində uçmuş qanlardan, daşlar altından hər bir övladı, uşağı, ondan başqa deyərdim ki, insanları çıxartdıqca hər bir insanı burada göz yaşları içində olur. Mən qeyd eləmək istəyirəm ki, Tərtər rayonu Azərbaycanın ən qəhrəmanlarından biridir və qəhrəman Tərtərdən qəhrəman Maraşa göndərilən bu deməli, kömək xarakterli olan bu yükü bu günlərin Tərtər cəmiyyətinin iştirakı ilə göndərdik. Bir daha arzu edirik ki, qardaş dövlətə və bu hadisə baş verməsin. Türklər Azərbaycanlıların qardaşıdır, bir millət, iki dövlətik. Yaşasın Türkiyə-Azərbaycan dostluğu. Tərtər sakinləri qardaş ölkəmizə dəstək üçün başlatdığımız yardım kampaniyasının 3-cü günündəyik. Artıq bu gün yığılmış azıqələrin yola düşmək məqamıdır. Bu gün ilk birinci tırımız yükləndi. İnşallah birazdan biz təyin olmuş yer aparıb azıqələri təhvil verəcəyik. Yəni, tək azüqələr deyil də, başqa? Azüqələr deyəndə, yəni bunların içərisində qida da var, geyimlər də var, yəni tekstil əvadanlıqlar falan və bizə ən çox təsir edən kəfən də var. Yəni, biz qardaş ölkəmizə kəfən göndərmək həqiqətən də çox ağırdır. Yəni, onu o elə bir istir ki, onu izah eləmək olundur. İnlərlə soydaşımız dünyasını dəyişirdi. İnlərlə soydaşımız yaralıdır. Biz də özümüzə mənəvi borç bildik ki, dəstək olmalıyıq, əlimizdən gələni əsirgəməməliyik. Bizim bu aksiyamızda dəstək olan hər bir kəsə minnətdarlığımı bildirirəm. Başda icra hakimiyyəti olmaqla cənab başçımız müstəqil müəllim. Çox sağ olsun, bizim bu aksiyamızda çox dəstək oldu. Yar oldu yollar bana, söylədi dillər bana, turan ellər var olsun, düşmanlar kahrolsun, Tanrı Türkiyə yar olsun.
hatayları dolaştım, şamanımla bağlaştım. Yorgan döşek destini benim dedi uğurlar olsun. Bana tapşırdı ki ona var mı Türkiye yar olsun. Zelzeleden, Türkiye'de zelzeleden çeyreklerden anam Türkiye, Türk kaldı. Allah'ım Rezil Erdoğan. Bu mahkemede diyor ki biz sizlerden eğil kaldık. Ben onun katkılığı ve uyuyasını getirdim. Ve onun ağzında kardeş sizlere zelzeleden telaş olanlar. Baş rahmet dileyip yaralara, yaralara şerfa dileyip. Evet. Eğlen ki Türkiye, başlıklar. Bu imtihandan da şerefler çıkardı. Ve dünyanın lideri dövleşler sırasında öz layıklı yerini çıkardı. İnşallah. Var olsun kardeşler Türkiye. Sağ olun. Sağ olun. Hemşe Türkiye. Üreğimiz sizinle. Ben de Türkiye. Dolaştıkça Turan'ı andım Bilge Kağan'ı, gördüm Fatih Sultan'ı, dedi uğurlar olsun, Tanrı Türk'e yar olsun. Türk'e yar olsun.